Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Yani kardeşler, düzünü sen yani bilmirdim ki yani mühit bu cür olasa, hem de ki müeyyen bir mövzu ile gelmemişim. Ama kardeş bir sual verdi ki, kardeş bir sual verdi ki, yani Allah Azza ve Celle'den qeyrisinə ibadet olunan yerlərdə Allah'a ibadet etmək olar ya olmaz. Yani məsələn bir yerdir, o yerdə Allah'dan qeyrisinə ibadet olunur. Və Allah'dan qeyrisinə ibadet olunan nə isə var. O ola bilsin, nəsə bir əşya olar, məsələn ələm olar, və ola bilsin o bir qəbir olar, və ola bilsin o bir bit olar. O yerdə Allah'a ibadet etmək olar ya olmaz. Sual budur. Cavab budur ki, Əhl-i Sünnə alimləri bu məsələdə fərq qoyublar. Necə ki, Şeyx İbn Üseymin Kitab-ı Tohidin şərhində, həmsinin Şeyx Əlbani Əhkəm-ül Cənaizdə və başqa kitablarında bu məsələlərdən danışıb və məsələ belədir. Əgər bir məscid ki, təməli təqva üzərində qurulmuyubsa, o məsciddə namaz qılmaq caiz deyil, əgər o məscidin təməli təqvə üzərində qurulmuyubsa. Və təməli təqvə üzərində qurulmamaq nə deməkdir? Bu o deməkdir ki, yəni məsələn, misal olaraq qəbri götürsək, qəbir olub və sonra o qəbirin üzərində bir məscid tikilib. O halda o məsciddə namaz qılmaq caiz deyil. Və İmam Əhməddən bir rəvayət gəlib ki, birdən qılınsa namaz batildir. Yəni namaz tezdən əda edilməlidir. Hansı halda? O halda ki, qəbir olur və sonra qəbirin üzərinə məscid tikilib. Çünki artıq bu məscidin təməli Allah üçün qoyulmadı. Bu məscid nə üçün tikildi? O qəbir üçün. Bu birinci haldır. Ancaq ikinci hal budur ki, tutaq ki, məscid olub və məscid Allah üçün tikilib və təməli Allah üçün qoyulub. Təqva üzərindədir və sonradan məscidə nə isə salınıb. Bu sufilərdə var, tutaq ki, məscidi biri tikir və məscidi tikdirən öləndən sonra onun məscidin qapısının yanında, ya kandarında, ya məscidin içərisində bir yerdə bastırırlar. Məscidi tikən öləndən sonra. Və bu halda o məsciddə namaz qılmaq batil deyil. Və namaz qılmaq caizdir. Fəqət bəzi alimlər deyiblər ki, bir halda bəyənilmir ki, əgər o məscidin yanında başqa bir məscid var, salamatdır. Və sənin imkanın var ki, gedib o məsciddə qılasan. O halda bəyənilmir ki, içində qəbir olan məsciddə namaz qılasan. Yalnız bu halda. O da haram deyil, əgər qılınsa namaz səhihdir. Və məsələ belədir. Və bundan başqa şəriətdə məsələ yoxdur. Bundan başqa şəriətdə məsələ yoxdur. Yəni, iki dənə məsələdir, hansı ki, onları da qeyd elədim. Fəqət, ümumi nəsihət olaraq bir şey deyim, bu sualdan doğru bu. Əslində, bu məsələlər bugün bəzi insanlar üçün bəhanə olur, məscidləri tərk eləmək üçün. Yəni, hələ Əhl-i Sünnə alimlərindən elə bir alim çıxmayıb ki, belə bir kitab yazsın və hər hansı fikri və ya etiqadi kitabda belə bir bölüm açsın ki, tutaq ki, məscidləri tərk etməyə səbəb olan amillər. Belə bir şey yoxdur şəriətdə. Ki, məscidləri tərk etməyə səbəb olan amillər. Fəqət bunlar hamısı bəhanələrdir insanları məscidlərdən yayındırmaq üçün. Eyni bizdə bu müğənnilər olmur. Gündə hər il yeni bir repertuar ilə ortaya çıxırlar. İndi Allah qorusun, şəriətdə də bu ab-ı havanı yaradırlar. Yəni, hər il yeni bir repertuar ortaya gəlir. Hər il. Və sən təsəvvürlə ki, bu dəvət boyunca 10 il, 20 il ərzində hər il biz bir şey eşitmişik. Və eşitdiklərimiz də nəyə qulluq eləyir? Yalnız cəmatı məsciddən necə uzaqlaşdıraq? Buna qulluq eləyir. Yəni, sən aqil insan. Yəni, hamımız indi yaşımız çox, yaşımız az. Elimiz çox və ya az. Hamımızın özümüzə görə aqlımız var.
Təsəvvürlə, burada hansı aqil insan fikirləşə bilər ki və hökm verər ki, bir məsciddə tutaq ki, ələm qoyulub, gedib, kimsə bir taxta dəmir parçası atıb məsciddə və çıxıb gedib. Və mən də dururam sabah, deyirəm ki, o məsciddə namaz qılmaq haramdır. Və sən təsəvvürlə ki, mən o məsciddə gedən minlərlə cəmaatın haqqını yığıram boynuma və mən nə edəcəm qiyamət günü? Necə cavab verəcəm buna? Abdullah ibn Ömər radiyallahu anhunun yanına biri gəlir, bir sual verir və ibn Ömər deyir ki, sən məni cəhənnəm üzərində körpə eləmək istəyirsən? Yəni, məni cəhənnəm üzərində körpə eləsən, üzərimdən keçəsən və qiyamət günü deyəsən ki, ibn Ömər deyib, düşsə də o düşəcək. Çünki fətvanı o verdi. Və sən təsəvvürlə söz deyirsən və sənin dediyin sözə görə yüzlərlə, onlarla insan məsciddi tərk edir və hamısının haqqı sənin boynundadır. Və aqil insan düşünməlidir ki, gəl belə fərz edir. Bir dəmir parçasına görə bugün biz məsciddi tərk edirik. Onsuz da bidət əhli istəmir ki, biz onların məscidlərinə gələk. Onda ən rahat üslubdur. Hər məscid bir dəmir parçası qoyacaq məscidin içinə və deyəcək ki, onsuz da bunlar ələm olan məscidə girmirlər. Yaxşı, nə edəcəksən? Harada qılacaqsan cüməni, harada qılacaqsan cəmaatı, harada qılacaqsan bayramı? Bugün bir də təhlil eşitsə bunu, hər məsciddə bunu tətbiq edəcəklər. Nə var səni o məsciddə salmasınlar deyə. Ona görə Şeyx Əlbəni rəhməhullahın gözəl bir sözü var. Deyir ki, mən bu gənclər barəsində, təbii ki, Şeyx Əlbəni gənc deyəndə, yəni bizim kimi gənclər nəzərdə tutmurdu. Şeyx Əlbənin bu sözü şəriətdə professor, doktor olan insanlara idi, onları adlandırırdı bu cür. Və deyirdi ki, mən bu gənc insanların yəni şəxsiyyətləri barəsində pis zəndə deyiləm. Ola bilər içlərində doğrudan da şəriəti istəyənlər var və Allahın dini üçün qeyrətli olanlar var. Amma deyir, mən onların elmləri barəsində pis zəndəyəm. Çünki onlar elə sözlər deyiblər ki, o sözlər dəlalət edib onların cahil olduqlarına. O sözlər sübut olub ki, bunlar cahildirlər. Və ona görə şeyx deyir ki, ola bilər onlardan bəziləri, bəzi şəri məsələlərdə nəsə nəsibləri var. Amma onlar hələ də düzgün İslami tərbiyə ilə tərbiyələnməyiblər. Və bax sən, məsələn, xüsusən də Şeyx Əlbənin fətvalarına. Adi bir misal deyim. Şəriət alimləri, demək olar əksəriyyəti, alimlərin cümhuru burayədədir ki, məsciddə ikinci cəmaat qurmaq olmaz. Yəni, məsciddə, o məsciddərdə ki, o məscidin yəni, müəyyən müəzzini var və müəyyən imamı var. Və cəmaat namazı qılınır və sonra bir 10 nəfər, 15 nəfər namazı gecikirlər və gəlirlər tezdən biri iqamə verir, biri də imam durur, ikinci cəmaatı qururlar. Alimlər bu ikinci cəmaatı bəyənməyiblər. Səbəb cəmaatçılıq, səhfləri bölməmək. Baxma ki, namazdır, yəni qılınan namazdır, amma ortada bir məqsəd var. O da nədir? Cəmaatçılıq. Ona görə insan hər şeydən öncə bunu düşünməlidir. Yəni, bir hərəkət edəndə, bir söz deyəndə bunu düşünməlidir. Və Allah Azza və Cəllə bizdən bunu tələb edir. Buyurur ki, Udu'u ilə səbili rabbikə bil hikmə vəl məvudətil həsənə və cədilhum billəti hiyə əhsən. Onları Rabbinin yoluna hikmətlə dəvət et. Və onlarla ən gözəl şəkildə mübahisə et. Və alimlər deyir ki, hikmət nədir? Hikmət odur ki, bir şeyi öz yerində deyəsən. Bir şeyi öz məqamında edəsən, bu hikmətdir. Amma sən bir şeyi öz yerində deməsən, bu odur ki, sən hikmətsiz hərəkət edirsən. Ona görə Abu Hüreyrə, radiyallahu anhu, deyərdi ki, Allah Rasulu mənə iki növ elm öyrətdi. Hansı ki, o iki növ elmdən bir qismini isə deyirəm. Və bir qismini desəm, siz məni öldürərsiniz. Nə üçün? Çünki siz buna hazır deyilsiniz.
Və bu cür hikmətlə hərəkət edirdilər. Və sahabələr də belə idi, tabiinlər də və onlara tabi olan hidayət rəhbəri olan imamlar da. Ona görə bugün hər bir sələfi, çünki dəvət, yəni mənim, sənin, atanın mülkü deyil axı. Mən necə istədim, eləcə də o mülkünə rəftar deyim. Dağılsa da deyim ki, atamın mülküdür. Bu Allahın dinidir və əmanətdir. Ona görə o kəslər ki, əslində dəvət əhli deyirlər, onlar dəvəti düşünmürlər. Ona görə onların boyunlarında dəvətin məsuliyyəti yoxdur. Və bu səbəbdən harada gəldi, nə gəldi, necə gəldi danışırlar. Və səbəb budur. Çünki onlar heç vaxt, siz özünüz də bunun şahidisiniz. Və hər kəs bunu bilir, o insanlar heç vaxt boyunlarında dəvət məsuliyyəti hiss eləməyiblər. Və onlardan birini misal göstərin mənə və deyin ki, bu dəvətçidir. Və iki dərs qədər və bir broşurka qədər dəvəti var. Birini misal göstərin. Belə birisini tapa bilməyəcəksiniz. Ancaq əksi misal olduqca çoxdur. Əksi misal nədir? Bugün dəvət tərk edilib, bütün dəvət nəyin üzərində qurulub? Dəvətçiləri gözdən salmaq. Məqsəd budur. İnsan var ki, gecə gündüz dəvət üçün çalışır. Dəvət ilə yatır və onunla durur. Dəvət naminə günlərlə, həftələrlə ailəsini tərk edir. Və insan var, o da həmçinin. Gecə gündüz o dəvətçilər barədə düşünür. O dəvətçilər deyir yatır, o dəvətçilər deyir durur. Onların dərslərini dinləyir. Elm naminə yox. O məqsəd nə ki, görüm, harada xəta eləyəcək. Bu, qəlbin xəbisliyidir və qəlbi xəstəliyidir. Yəni, qəlb xəstəliyin əlamətlərindəndir. Çünki Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, bədəndə bir ət parçası var, o islah olsa, bütün bədən islah olacaq. Və o ifsad olsa, bütün bədən ifsad olacaq. İstər dil və istər əzalar. Hamısı bağlıdır qəlbə. Və Abu Hüreyrə radiyallahu anhu deyir ki, qəlbin misalı nədir? Elə bil ki, bir ordunun başında olan sərkərdə. O sərkərdə nəyi əmr edirsə, orada ona görə hərəkət edir. Və qəlb nəyi əmr edirsə, insanın əzaları ona görə hərəkət edir. Və görürsən ki, bu şeylər insanın qəlbindən xəbər verir. Və sahabələrdən biri Peyğəmbər sallallahu aleyhi və səlləmə sual verib soruşanda ki, ya Rasulullah, məgər biz danışdıqlarımıza görə məsuluq, cavab deyik, Allah Rasul deyir ki, anan sənin üzərində ağlasın. O ərəblərdə bir misal idi. Məgər insanları cəhənnəmə üzü aşağı sürükləyən bu dillər deyilmi? Və şəriət alimləri deyir ki, dil yeganə orqandır ki, onda mübah olan şey yoxdur. Yeganə orqandır ki, onda mübah olan şey yoxdur. Ya haramdır, ya da ki, halal. Ya sənin əleyhinə, ya da sənin lehinədir. Yəni, biz şəriətdən bilirik ki, var haram olan əməllər, hansı ki, onu sən işləsən, sənə günah gəlir. Var vacib olan əməllər, hansı ki, onu işləsən, sənə savab gəlir. Tərk eləsən, günah gəlir. Və bir də var mübah olan əməllər, hansı ki, sən onu tərk eləməklə və ya işləməklə nə savab, nə də günah qazanmırsan. Və şəriət alimləri deyir ki, dildə mübah heç bir şey yoxdur. Dilindən nə çıxdısa, o ya sənin lehinədir, ya da sənin əleyhinədir. Və bu səbəbdən Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, Mən yu'min billahi vəl yevmil əxir, fəl yəqül xayran əvli yəsmud. Kim Allaha və axirət gününə iman edirsə, ya xeyir danışsın, ya da sussun. Yəni, başqa şey yoxdur. Hətta o feil ki, var, əvliyəsmud deməli, əvliyəsmud. Təmiz mənası budur. Ya xeyir danışsın, ya da lal olsun. Samətə feili o feildir ki, yəni insan anadan gəlmə danışa bilmir. Və Allah Rasul bu feili işlədir. Yəni, Allaha və axirət gününə iman edirsənsə, ya xeyir danışmalısan, ya da susmalısan. Və o zaman ki, bir sahabə
Peygamber sallallahu aleyhi ve sellemden cennet için zamanet istedi ve Allah Resulü de iki şey için ondan zamanet istedi. Dedi, iki ayağın arasında olana, övretine ve iki dodağın arasında olana, diline zamanet ver, cennet sana zamanet verir. Ve Allah azze ve celle Kur'an'da buyurur, bilgin olmayan bir şeyin ardınca düşme. İnne sem'a vel basara vel fuada kullu ulaihi kana anhu mes'ula. Hakikaten göz, kulak ve kalp, bütün bunların hamısı mes'uldur. Hamısı cevap verecek kıyamet günü. Ona göre insan dinini korumalıdır. Allah azze ve celle hem kitabında hem Peygamber sallallahu aleyhi ve sellem sünnetinde bize zenni qadağan deyir. Ve ayede Hucurat suresinde buyurur ki, zennen çekinin. Ve zenni qadağan edenden sonra Allah azze ve celle buyurur ki, ve la tecessesu, ve casusluk etmeyin. İnsanları güdmeyin. Ve casusluğu qadağan edenden sonra deyir ki, ve la yaqtab ba'dukum ba'd. Ve birbirlerinizin gıybetini de etmeyin. Ve fikir ver bu sıralamaya. Allah Azze ve Celle'nin birinci qadağan etdiyi neydi? Zen. Ve sonra casusluq. Ve sonra da gıybet. Ve bu delildir ki, asili özüyle ne getirir? Başka bir asili. Çünkü gıybetin əsli nedir? Zen. Her şey birinci zen ile başlayır. Her şeyin əsli bu qibətdə zəndir. Kimdənsə nəsə eşidirsən, nəsə görürsən, nəsə çatdırırlar sənə və səndə başlayır pis zən. Əgər sən bu pis zənnin qabağını almasan, necə ki sələflərdən biri deyir, biz qardaşlarımızın birindən bir eyb görsəydik və ya ondan bizə bir eyb xəbər gəlsəydi, biz onun barəsində üzürlər axtarardık. Ve bazen takmazdık ve deyirdik ki, olabilsin Allah katında onun bize belli olmayan bir üzür var. Yani yine de taksiri özümüzde görürdük. Ve bu selefin ahlakıydı. Hansı ki bugün özünü selefe nisbət eden kişilerin ekseriyeti bu ahlakdan yoxsuldular. Ve zen bunun qabağını almayanda getirir, çıxarır nəyə? Casusluğa. Çünkü zen ehli həmişə istəyər ki, zəndə olduğu məsələni neynəsin? Yəqinləşdirsin. Yəqinləşdirmək üçün də bir dənə qapı var. O da casusluq. Və başlayır güdməyə. Bu neynəyir? Bu nə danışır? Və casusluqdan sonra nə gəlir? Qibət. Və fikir ver. Asili özü ilə asiliyi gətirir. Qibət də Allah Azza ve Celle bunu nəyə bənzədir? Sanki ölmüş bir kardeşinin etini yeməyə. Ve alimlerden bir buyurur ki, ve fikirləş ki, elm əhlinin əti zəhərlidir. Yedin, ölərsən. Yani bu başka insanın qeybətini etməkdən fərqlidir. Ona göre bu fitnə əhli, Allah şahiddir ki, bunlar axı fitnə əhlidirlər. Ve hətta Allah Azze ve Celle buyurur, innel insane li rabbihi lekanud, وَإِنَّهُ عَلَى ذَٰلِكَ لَشَهِيدٍ. Həqiqətən insan Rəbbinə qarşı nankördür və özü də buna şahiddir. Və bəzən onların özləri də özlərinin fitnə əhli olduqlarına şahiddirlər. Və dilləri ilə bunu deməsələr də qəlbləri ilə bunu bilirlər. Bunu hardan bilirik? O zaman ki, vaxt gəlir onlardan kimsə tövbə edir, oturub onunla söhbət edəndə o özü etiraf eləyir. Deyir ki, vaxtı ilə bizim dilimiz danışanda qəlbimiz dilimizi inkar edirdi. Və biz bilirdik ki, biz fitnə əhliyik. Yəni, insan özü öz etdiyinə yəni şahiddir. Və baxın, bugün məsələn, Allah həmd olsun, Rəbbimiz bizi burada cəm edir. Bir toplumu. Və bizim kimi bu cür toplumlar hər rayonda, hər kətdə var. Hətta bəzən elə kəndlərə gedirik ki, dəvət üçün. Adam zənn edir ki, uzaq başı o kənddə 5 nəfər olacaq. Və gedirik.
Və görürsən ki, qabağımıza 100 nəfər çıxır. Adam təəccüblənir. Və adamı təəccüb bürüyür ki, dəvət bura necə gəlib çatıb? Necə yayılıb bu insanlar? Və hər yanda belədir. Və sual verdik. Bu, yəni bugün Azərbaycanda yüz minlərlə sələfi qardaşlar, hətta elə ailələrə bu dəvət girib, insan eşitəndə və görəndə təəccüblənir. Nəyin nəticəsindədir? Məscidləri tərk etmək üzərində qurulan dəvəti, yoxsa cəmaatı İslama salmaq yox, cəmaatı İslamdan çıxarmaq həvəsində olanların dəvəti. Yəni, insan, bizdə bir misal var ki, görünən kəndə nə bələdçi? Bu, həmin şeydir. Yəni, kimin dəvəti üzərində bu yayıldı? Bugün hətta o insanların özü, özləri bugün tən elədikləri dəvətçilərin dəvəti nəticəsində İslamdadır. Yəni, ona sual versən ki, sən bu əqidəyə necə gəldin? Sən deyəcək ki, filan qardaş dəvətlədi və baxırsan ki, o da sələfidir. Və ya filan qardaşın dəstərini dinlədim, tövbə elədim, gəldim İslama və indi onu söyür, onu təkfir edir. Hansı ki, bugün İslamda olmasına görə ona borcludur. Deyirsən ki, Quran oxuya bilirsən, hə, təcvidi, hə, ərəb dilini o da öyrənib. Kim öyrədib? Filan yerdə öyrənmişəm. İndi oranın əhlini söyür, tən eləyir. Hansı ki, dinində hər bir şeyinə görə onlara borcludur. Və Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, məxluqa şükür etməyən xaliqə şükür etməz. Və bu nankörlüqdür. Və bəzən deyirlər ki, 20 ildə nə dəvət gedib? Allahu akbar. Sən sual ver ki, sən nə etmirsən? Və çox təəccübləndir, hal budur ki, bu danışan insanların ailəsinə baxanda ailələri bərbaddır. Adını çəkməyəcəm, bir yerdəyəm. Deməli, o yerdə Bakıdadır həmin yer. Qardaşlar hamısı sabitdir. Hamısı sabit qardaşlardır. Cəmi iki nəfərdən başqa. Və bunlar cahildirlər. Və tən elədikləri qardaşlar, əlhamdülillah, saqqalda, zahiri sünnələri əməlləyirlər, ailələri salamat, zövcələri hicabda, bəzilər niqabda və s. Hər şey öz qaydasında. Hansı ki, bu iki nəfər, bu yəni yaşadığımız həyatdan, yəni bir ilin, iki ilin söhbətidir. Hansı ki, bu iki nəfər məsciddən ayrılıb, cəmaatdan ayrılıb, elm tələbələrinə tən edir və oturub duranda danışdığı yalnız hakimiyyətdir. Onlar niyə filan şey tətbiq eləmirlər, onların zövcələr niyə bugün də geyinir və vallahi, hər ikisi də nə saqqal saxlayır, zövcələr də hicabsızdır. Yəni, təsəvvürlə, həmin yerdə yaşayan və özünü sələfə nisbət edin, hər kəs həm zövcəsi ibadətdədir, həm də ki, hicabdadır. Və heç biri hukumu Allahdan danışmır bunlar kimi. Danışan bunlardır və öz ailələrdə Allah azza və cəlləl hökmünü tətbiq eləməyiblər. Sən niyə başqasının zövcəsindən danışırsan? Hansı ki, qiyamət günü səndən onu soruşmayacaqlar. Səndən səninkini soruşacaqlar. Gör, iblis insanın başını necə oynasın. Ona görə Şeyx Əlbəni rəhməhullah deyir ki, yəni, hökm yalnız Allahındır şüarı ilə küçəyə çıxan insanlar, görəsən, Allah Azza və Cəllənin hökmünü öz balaca evlərində tətbiq edə biliblərmi? Yəni, islah nədir? Yəni, bizə lazım deyil ixvanların dəvəti, hizbçilərin dəvəti. Bizə lazımdır Peyğəmbər sallallahu aleyhi və səlləmin dəvət metodu. Allah Rasulü Məkkədə dəvətə nəyinə başladı? Tohid ilə. Hansı ki, Məkkə müşrikləri Peyğəmbər sallallahu aleyhi və səlləmə hakimiyyət təklif elədilər ya yox? Haçan? Harada elədilər? Hansı? Nə dedilər? Ha? Dedilər ki, gəl səni, sənə qəbiləmizin ən gözəl qızlarını evləndirək. Səni qəbilələrimizin rəhbəri edək.
ancaq dəvətindən əl çək. İxvanların metoduna görə, gərək Peyğəmbər sallallahu aleyhi və səlləm birinci stolu götürməli idi. Məqsəd budur. Və sonra dəvət etməli idi. Amma nə dedi? Nəinki qəbilə, hakimiyyət, hətta bir ayı sağ əlmə, günəşi sol əlmə qoysanız, dəvətindən dönməyəcək. Və bu nəbəvi mənhəcdir, metoddur. Və fikir ver Məkkə ayələrinə. Bəzən, məsələn, bir qardaş zəng eləyir, sual verir, deyir ki, qardaş, nə üçün cihad barədə dərs keçmirsiniz? Və deyirəm ki, qardaş, bu sualı ki, sən verdin, ha. Məqsəd nədir? Fayda nədir? Cihad şəri əhkəmlardandır. Və Allah qatında ən əfsəl əməllərdəndir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, kim şəhidliyi arzu eləməsə, yəni onda münafiqlikdən bir pay var. Hətta Xalid ibn Valid radiyallahu anhu öləndə ağlayırdı, can üstündə olanda ağlayırdı. Və soruşurlar səbəbini. Deyir ki, o meydandan bu meydana şəhidli arzusu ilə atılan Xalid indi deyir, arvadlar kimi öz yatağında can verir. Ağlayırdı ki, Allah Azza və Cəllə ona nə üçün şəhidliyi nəsib etmədi. Biz bundan danışmırıq. Əslində cihad çox ali bir ibadətdir. Ancaq təəssüflər ki, bəziləri bu cür əzəmətli ibadəti endiriblər nəyə? Çayxana söhbətlərinə. Çayxana söhbətləri səviyyəsinə indiriblər. Və müsibət ondadır ki, oturulur bir 10 nəfər bu cür qlobal mövzulardan söhbət gedir. Hərə bir fətva verir. Cihad barəsində, darul küfür, darul İslam barəsində. Və növbə gəlir namaza, dururlar, namaz qılırlar. Namazda birdən imam bir xəta elədi, arxadaşlar da düzəldə bilmir. Namazdan sonra deyir ki, zəng ilə filan tələbədən soruş gör, neyini yey. Və salamsız zəng ilir, təbii ki, zəng ilir, necəsən, filan kəsli, hə, belə elədiyi namazda neyinə məliyim? Yəni, subhanallah, bu insan namazın əhkamlarını bilmir. Yəni, namazın əhkamlarından bu insan cahildir. Yaxşı tən eləyirsən ona, məsələn, misal deyir, tutar ki, cihad kimi və bu cür mövzularda elm götürmürsənsə onlarda, bu yaxşı, namaz məsələsində niyə elm götürürsən? Və bir dəfə dərslərinin birində Şeyx Əlbəniyə bu sualı verirlər ki, Şeyx, bəzilər deyir ki, siz cihadda olmamısınız. Yəni, söhbət orada Şeyx Əlbənidən gedmir. Şeyx Əlbəni, Şeyx İbn Bəz. Deyir, siz cihadda olmamısınız və təbii ki, cihadın əhkamlarını da bilmirsiniz. Və cihad barədə kim danışa bilər? O kəs ki, cihadda olur. Şeyx Əlbəni deyir, düz deyirlər. Ola bilsin, Əlbəni və İbn Bəz cihadda olmuyor. Amma deyir, onların yanaşması ilə yanaşsa, üzr istəyirəm, onda gərək heys məsələsində də, nifas məsələsində də yalnız qadınlar danışsın. Yəni, aqil belə söz deməz. Çünki onda kişi də yazanda desin ki, məndə baş vermir bu. Yazmasın onda fikrində bunu. Yəni, ona görə baxsan Məkkə ayələrinə cihad barəsində bir dənə ayə tapa bilməzsən. Bütün ayələr nədən danışır? Allah Azza və Cəllə buyurur ki, fikir ver Məkkədə nazil olan ayələrə. Rəbbinin yoluna hikmətlə, dəvətlə. Və nazil olan ayəyə bax. وَاسْتَعِينُ بِالصَّبْرِ وَالصَّلَى Allahdan səbir və namazla yardım dilə. Nazil olan ayələrə bax. Onların güclərini söymə. Onlar da cahilliklərindən Allahı söyərlər. Hətta bütləri söyməyi belə qadağan edir. Allah səhvə kəllə. Bu Məkkədə nazil olan ayələrdir. Ancaq Mədinədə nazil olan ayələrə bax. Təmiz fərqlidir. Və bugün müsəlmanların vəziyyəti, sual verirəm,
Allah Rasulunun zamanındakı dövrə nisbətdə Məkkə dövrü deyil, yoxsa Mədinə dövrü? Ən azından şəri əhkamların tətbiqini götürsək, Məkkə dövrüdür. Çünki Məkkədə şəri əhkamlar tətbiq edilmirdi. Mədinədə tətbiq edilmirdi. O zaman şəriət dövləti quruldu. Ona görə islah da bundadır. Peyğəmbər sallallahu aleyhi və səlləm dəvətinə necə başlayıbsa, o cürdə dəvətə başlamaq. Adil misalı gətirmək olaraq da İmam Əhmədi. İmam Əhməd radiyallahu anhu öz tələbələrinə qadağan edərdi hər kəsin yanında və hər məclisdə o hədisləri danışmağı ki, o hədislərin zahirində sultana, rəhbərə qarşı xuruc etməyə, qiyam etməyə icazə verən ibarələr var. Yəni, bəzi hədislər var, o hədislərdə zahirindən belə görünür ki, bir hakim zülm etsə ona qarşı çıxmaq olar. Təbii ki, hədis bunu göstərmir. Ancaq ilk baxışdan bu mənanı verir. Yəni, cahil bunu oxusa və ya eşitsə, ilk anda bunu başa düşə bilər. Necə ki, Allah Azza və Kəllənin ad və sifətləri. Məsələn, sələfi biri oxuyur ki, Qalə ya iblis, mə mənəəkə əntəs cüdəli mə xələqdu biyədək. Allah Azza və Kəllə dedi ki, ey iblis, iki əlimlə yaratdığıma nə üçün səcdə etmədin? Və sələfi bilir ki, Allah Azza və Kəllənin əli var, məxluqun əlinə bənzəmədən, Allahın əlini ispat edir, xaliqi məxluqa bənzətmədən və ona cisim nisbət etmədən və Allahın əlini onda orqanda bilmir. Niyə? Çünki bunda qayda var, sabit qayda. Amma təsəvvürlə ki, bir cahil bunu oxusa, ya İslamda təzə olan birinə, sən gəlib başlasan ki, baldırın açılacağı o gündə və s. və ilə axır, bu istər istəməz 1, 2, 3 gündən sonra olacaq nə? Müşəbbihə. Amma biz bilirik ki, bu ayələr və bu hədislər insanı təşbihə aparmır. Təşbihə apara bilər nə var? O zaman ki, cahilcəsinə yanaşsan. Ona görə İmam Məlik bəyənmirdi hər məclisdə və hər cahilin yanında Allahın ad və sifətlərindən danışmağı. İndi İmam Məlik tohid elmini gizlədirdi. Yox. Burada məsələ ondadır ki, insanların məsləhəti var. Şəriətdə bu qaydadır. Məsləhə və məfsədə. İslah və fəsad. Sən götürməlisən bunu. Və İmam Əhməd də bəyənmirdi hər kəsin yanında o hədisləri danışmağı ki, o hədislərin zahirində rəhbərə qarşı xuruc etməyə icazə verən ibarələr var. Və bu hikmətdəndir. Və bu Peyğəmbər sallallahu aleyhi və səlləmin mənhəcidir. O zaman ki, Allah Rasulu sahabələrdən 1, 2 və 3 sahabəyə bunu deyib. Onlardan biri Abu Hureyrədir, Abu Zərdir və Abu Musa Ələşhari. Ki, bu ümmətdən Lə iləhə illallah deyənlər vaxt gələr bu kəlmə onlara fayda verər. Və sahabələr deyəndə ki, ya Rasulullah, gedin müjdələyim. Bir rəvayətdə gəlir ki, Allah Rasulü özü deyir ki, yox. Nə üçün? Çünki buna güvənər və əməli tərk edərlər. Və iki rəvayətdə gəlir ki, icazə verir, çünki bu hadisələr başqa-başqa hallarda baş verib. Və sahabələr də ayrı-ayrı sahabələrdir. Və iki halda icazə verir və sahabə gedib demək istəyəndə Ömər ibn Xattab arxadan tutur və qadağan edir. Və gəlir Allah Rasulunun yanına, deyir ki, ya Rasulullah, bunu desə insanlar namaz tərk edər. Və həmin sahabə ölənəcən bunu gizlədir. Və ölənə yaxın bunu rəvayət edir, çünki bu elm idi. İstəmədi ki, bu elm gizlənildiyi halda bu dünyadan köçsün. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləmdən eşitmişdi ki, məndən bir hədis belə olsa elm naminə, onun neydi? Nəqlədir. Amma ölənəcən onu neynədi? İnsanlar səhv başa düşərlər deyə gizlədi. Nəyin naminə? İnsanların məsləhəti naminə. Budur hikmət. Və bu Peyğəmbər sallallahu aleyhi və səlləmin mənhəcidir. Və sələf bunu onlardan götürür. Və adi misal göstərmək olar, niqab məsələsini. Və çox gözəl misaldır bu. Və bu məsələdə Şeyx Əbbəd bir çox kitabında danışıb. Rifqan Əhlüs-Sünnə, bir Əhlüs-Sünnə risaləsində, həmsinin Abu Davudun şərhində, səsli dərsində Şeyx Əlbəniyə irad tutur. Görün nədə.
Biz bilirik ki, cumhur ulemaya göre, alimlerin ekseriyetine göre niqabın hükmü nedir? Sünnedir, müstehabdir. Ama bugün Saudiya'da olan alimler hansı rəydədir bu məsələdə? Ki vacibdir, elhamdülillah. Onlarda bu rəy tətbiq edilir. Müftilik var və rəy də, hökm də bunun üzərindədir ki, niqab vacibdir və hamısı da bu hökmə əməl edir. Və niqabsız qadın yoxdur orada. Və Şeyx Əlbəni isə bunun əksi, yəni Şeyx Əlbənin rəyi bunun əksinədir. Şeyx Əlbəni niqabı sünnə görür. Və təbii ki, Şeyx Əlbəni əmələ gələndə özü bu məsələdə mütəşəddid. Öz zövcələri də hamısı niqab deyil. Söhbət əməldən getmir. Yəni bir əməl sünnədir, o demək deyil ki, onu tərk edəsən. Məsələn, namazda əlləri qaldırmaq sünnədə hamısı əməl edirik. Əməl etməyənlə savaşırıq. Ki, niyə əməl etmirsən? Fəqət söhbət gedir hökmündən. Və Şeyx Əlbəni bu barədə kitab yazır. Niqabın sünnə olduğunu ispat eləmək üçün. Və Saudiyanın özündə Şeyx Əlbəniyə böyük hörmət var. İstənilən kitabxanaya girsən, kitab satılan yerlərə, Şeyx Əlbəninin kitablarından ibarət bir rəf. Hansı ki, İbn Bəzin, İbn Uthayminin, Fovzanın və qeyrilərinin kitablarından çox Əlbəninin kitabları satılır. Ancaq məhz bu kitabın satılışı Saudiyada qadağandır. Qoymurlar. Satılsa da, əl altı satılır. Məqsəd, Albaniya hörmət edilir. O, cəmaatın məsləhəti üçün. Yəni, əslində bu qadağan ora üçün düzdür, düzdür. Kitabda problem yoxdur. İnsanların məsləhəti var. Və qədər Şeyx Əbbad Həfizahullah nə deyir? Deyir ki, bayaq qeydlədiyim hədis ki, var idi. Ya Rasulullah, əgər insanlara bunu desək, namaz tərk edərlər, elə bu hədisin şərhində Şeyx Əbbad deyir. Deyir, bu hədis dəlildir ki, bəzən insanların məsləhəti naminə nəyisə gizlədilə bilər. Və Şeyx Əbbad deyir ki, və bu niqab məsələsi də bu məsələlərdəndir ki, hətta deyir, Albani öz nəfsində bunun sünnə olduğuna etiqad etsəydi də, gərək bu rəyi isar etməyəydi. Ki, sonra bir qadın, niqablı bir qadın dönüb deməsin ki, əsrimizin böyük alimi bu rəydədir və mən də ona tabiyyəm. Yəni, Şeyx Əbbad deyir ki, gərək Əlbəni bunu isar etməyəydi. Bugün Saudiyyənin özündə də elə alimlər var və ola da bilər ki, bu rəydədirlər. Ancaq isar etmirlər və etməyəcəklər də. Ama bu da hikmət. Bu o demək deyir ki, sən elmi gizlədirsən. Yox. Məsələ, islah və ifsad məsələsidir. Yəni, hər bir şeyin sağlam, bir də xəstə, düzgün və əyri olması nədən bilinir? O şeyin nəticəsindən. Məsələn, insanın zahiri əməllərinin əsli qəlbdədir. Çünki fər'i iman zahirdədir, əsli iman qəlbdə. Və bayaq qeyd elədiyim kimi, qəlb sağlam olsa, o zahirdə görünür. Qəlbdə ixlas olsa, təqvə olsa, o zahirdə görünür. İnsan dinini qoruyur, insan öz həddini bilir, insan islah üçün və dəvət üçün çalışır, ifsad və fitnə üçün yox. Hər şey nədən bilinir? Nəticəsindən. İndi mən sual verirəm. Bu fitnə əhlinin tən elədikləri dəvət ki var, hansı ki onlar bu dəvətə tən edirlər. İstər bu ölkədə və istər başqa ölkələrdə bu dəvətin nəticəsinə baxın. 100 ilə yaxın, bəlkə də ondan da artıq, Sovet ondan da qabaq çar, belə bir hakimiyyətin hükmü altında yaşayan insanlardır. Bütün təfəkkürlər dəyişib. 20 ildir, laf belə sağlamından götürsən, 10-15 ildir dəvət gedir. Bu dəvətin nəticəsində bugün Azərbaycanda 10 minlərlə, 100 minlərlə qardaş var. Sələfi etiqatda olan. Bax, bu, həmin o insanların tən elədikləri dəvətin nəticəsidir. İndi gəl əksinə baxaq. Bu fitnə əhli hara düşübsə, harada islah eləyiblər. Dünyada bir dənə misal göstərin mənə. Bir dənə misal göstərin
onların olduğu yerde islah olsun. Bir dənə misal, başka heç nə istəmirik. Yəni bu kifayətdir. Əksi nə qədər istəyirsən. Lazım deyil ölkələr ad verək. Hər kəs bilir. Hara düşülübsə orada ifsad olur. Özbəkistan niyə görə xarabalığa döndü? Nə üçün orada sələfləri qabaqlarına qatıb qırdılar, qırmayanları da türməyə basıb məhv elədilər? Hamısı bu fitnələrin nəticəsində idi. İndi nə gündədilər? Görürsən, bir insanın səhv addımı səbəb oldu ki, o cür dəvət darmadağın oldu. Ona görə Allah Azza ve Celle Quran-ı Kerim'de buyurur ki, qorxun o fitnədən, hansı ki o fitnə sizdən yalnız zalim olanları toxunmayacaq. Yəni çəkinin o fitnədən ki, elə zənn eləməyin ki o fitnə gələcək və bizdən yalnız zalim olanlara toxunacaq. Yox. Ona görə sələflər fitnənin nəyi bənzədi? Bir selə. Sel gələndə baxmır yaxşı evdir, pis evdir, yub hamısını aparır. O fitnənin badına yaxşılar da gedir. Ona görə insan maksimum şəkildə, yəni özünü fitnədən və fitnə əhlindən qorumalıdır. Yəni səhvləri bölməli deyil, səhvləri birləşdirməlidir. Və bu qısa nəsihət idi. Və doğrusunu Allah bilir. Ümumiyyətlə, axı, məsələ ondadır ki, bayaqları Şeyx Əlbəninin sözünə dönmək. Deyir ki, bu insanlar, təbii ki, Şeyx Əlbəni misal gətirəndə yenə də təkrarlayıram. O gənclər deyəndə nəzərdə tutur, yəni şəriətdə professor, doktor olanları, bizim kimi cahilləri yox. Və deyir, bu gənclər, ola bilər deyir, şəriətin bəzi sahələrində, bəzi elmlərdə nəysə nəsibləri var. Ancaq onların hələm də düzgün İslam tərbiyəsindən nəsibləri yoxdur. Onlar hələm də düzgün İslam tərbiyəsi ilə tərbiyələnə bilməyiblər. Və təbii ki, bu söz onların cahilliyini misaldır, cahilliyini göstərir. Elə həmin o şeyx Fovzana sual verilir ki, şeyx və qeyrlərinə, yəni əqidə kitablardan öyrənilə bilər, yəni bir insan iddia etsə ki, yəni müsibət ondadır ki, hələn bu öyrənilən də tərcümədir. Hələn biz bundan danışmırıq. Biz bundan danışırıq ki, insan ərəb dində bilir. Ola bilsin, usul qaydalarından da xəbəri var. Və girir kitablara və əqidəni kitablardan əxs edir, götürür. Şeyx deyir ki, fitnənin başı elə onlar. Sən oxuduğun kitabın müəllifi bunu deyir. Yaxşı, götürmə o birisini. Heç olmazsa oxuduğun kitabın müəllifinin sözünü götür. Şeyx deyir ki, fitnənin başı onlardır. Çünki, qardaşlar, çünki elə əqidə məsələləri var, baxın. Adi bir misal deyil. Məsələn, çox misal göstərmək olar. Şeyx İbrahim Ruhel olsun, Süleyman Ruhel olsun, Abdüləziz Ər-Reys olsun, Şeyx Abbadın oğlu olsun, məsələn, Abdurrasaq və ya Şeyx Bəsmul olsun, Şeyx Mədxəlinin tələbəsi və qeyrləri. Yəni, böyük alimlərə nisbətdə kiçik alimlər. Hansı ki, onlar professor, doktordurlar. Ən azı xalis 20 il alimlərin dizi altında yetişirlər. Onlar bugün bu cür aktual mövzularda bir kitabı yazanda, hansı ki baxırsan kitabın həcminə, bir də görürsən 40 səhifəni kesmir. Onu yazanda gedir böyük alimlərdən icazət alır kitabın çapına. İcazət alır. 3, 4, 5 alimlər ki bu kitabı oxuyurlar və sonra nə edirlər? Ona icazə yazırlar. Ki bu kitab məsləhətlidir və çap edilə bilər. Fikir ver, bu insan mütəxəssisdir bu sahədə. Amma rəftarına bax, nə üçün belə eləyir?
Çünkü o elm əhlidir və boynunda elmin məsuliyyəti var. Demək istədiyim budur ki, gör bu cür insanlar danışanda ehtiyatla danışırlar, yazanda ehtiyatla yazırlar. Gör başqaları necə. Və bu dəlildir ki, qardaşlar, yəni o insanlar düzgün elmi tərbiyə almayırlar. Ona görə alimlər kitablar yazırlar. Ədəb-u talib-i ilim, bir də ədəb-u talib-i ilim. Yəni bir var, iki növdür. Bir var elm tələbəsinin ədəbləri, bir də var elm tələbinin ədəbləri. Hər ikisi də bir-birini tamamlayır. Yəni biri elmi metoddur, biri əxlaqi. Bir var elm tələbəsinin özünə xas əxlaq, yəni ədəbi var. Və bir də var elm tələb etməyin metodu. Və bunlar bir-birini tamamlayır. Təbii ki, o dəlildir ki, bu insan həm elm tələbindən məhrumdur. Həm də ki, elm tələb etməyin ədəbindən məhrumdur. Və bəzən onlardan birini hər hansı bir şeyxlə yəni zəngləşib danışıq səsini dinləyirsən, hər hansı bir şeyxə zəng eləyir və səsini zaps eləyir və danışanda dinləyirsən və şeyxlə danışanda danışığından hiss eləyirsən ki, bu insanın hələ danışıq ədəbi yoxdur. Və böyük, hansı ki Saudiyada onun dərsində ona sual verəndə səslə sual verilmir. Heç kimin ixtiyarı yoxdur ki, əlini qaldırsın, sual versin. Sual yazılır. Elhamdülillah, kibir əhli deyirlər, təvazakardırlar, istəyən zəng eləyir, xüsusən də xarici ölkədən gələndə götürürlər. Buradan da istəyən zəng eləyir və bəzən zaps eləyirlər, dinləyirik və baxırsan ki, müsibət. İnsan onunla elə danışır ki, heç biz məhləmizdəki uşaqla o cür danışmır. Və bu dəlildir ki, o insan alim yanında yetişməyir. Və o tərbiyəni görmüyor. Ona görə bu cür şeylər çox işitəcəksən. Bu deyir, hansı tələbəni göstərə bilərsən ki, Fovzan kitabını tərcümə edir. Gizlədirlər, nincə, bir yaxşı şeymətə gəlir. Axı, onlar həm cahildirlər. Yox, yaxşı misaldır bu, bunu yaxşı dedir. Həm cahildirlər, axı. Həm də ki, cahillikdən əlavə. Yəni, qəliblərindəki niyyətlərini düzəltməlidirlər onlar. Ən azından zənnlərini qoy düzəltsinlər. Sən fikir verirsən, o deyilən sözlərin hamısı pis zən üzərində deyilən sözlərdir. Yaxşı, mən sual verirəm sənə. Çünki bu sözü, onların başında duranlardan biri mənə dedi. Sən deyən sözü. Nə üçün Şeyx Muhammedin filan kitabını tərcümə eləmirsiniz? Nə üçün Şeyx Muhammedin filan kitabından dəstimirsiniz? Bizim boşu düşmədim, sən niyə demirsən? Allahu Akbar! Dəvət atırlar bizim üstümüzə, hökmü özləri verirlər. Dedim, sən niyə eləmirsən, sən niyə tərcümə eləmirsən? Hə? Ərəb dində bilirsən. Aləmlərin Rəbbi olan Allah şahiddir ki, mənə verdiyi cavab bu oldu. Bizim dəvətə vaxtımız çatmayıb ciddi yox, istehza ilə. Biz sizi ilə məşğuluq. Aləmlərin Rəbbi olan Allah şahiddir buna. Ya, tamamlamamışım, bu fikri tamamlayayım. Yəni, demək istədim nədir, axı? Onlar, axı, dəvətin içində deyirlər. Onlar nə dəvətin məsuliyyətini bilirlər. Eşləyirsən, dərbaş? Onlar nə dəvətin məsuliyyətini bilirlər. Nə də dəvətdə olan problemləri bilirlər. Yəni, məsələn, adi bir misal deyil. Qardaşlardan biri, onlar harada... Və sən gör ki, o sözlər hamısı zənn üzərindədir. Hamısı. Adi bir misal deyil. Qardaşlardan biri getdi, Şeyx Muhammed İbn Abdülvahabın Kitab-ı Tohidini, bilmirəm, mətin, yoxsa hansı şeyxin şərhi ilə tərcümə edib dini qurumlara icazı almağa və icazı vermədilər. Yəni, ən azından müəllifə görə. Və qardaş da neynədir? Getdi, öz adını qoydu Tohid kitabı adı altında. Həmin kitab-ı tohiddə olan bütün mövzuları yıxdı bu artıqlaması ilə. Getdi, apardı dini qurumları, əl həm də icazə aldı, indi də kitab satdılar. Yəni, o danışan adam bu şeyləri bilmir ki, dəvətçilər nə problemlərlə qarşılaşırlar, nə metodlardan istifadə edirlər. Hətta kitab-ı tohid
o adına da olmasa başka adına, ama içi eynidir. Ola bilsin mövzuların biraz yeri dəyişib, aldatmaq üçün. Elhamdülillah icazə də alındı, kitab da çıxdı və satışdadır. Onlar bu şeyləri bilmirlər. Çünki onlar nə dəvət yolundadırlar, nə bunun üçün çalışırlar, nə bunun məsuliyyətini daşıyırlar. Elə bir dənə var danışmaq. Niyə görə belə eləmirlər? Niyə görə bunu demirlər? Sən dinə, yaxşı sən elə. Mən sual edəm. Sual bir baş əvvələ qayıdırsın. Qəbələdə yəni bu qardaşlar var, bu sualın cavabına əvvələndə ehtiyac var. O qəbir olub orada, bilməm, ya niyyəti ya niyyətsiz. Üstündə, çəntirdə meçət düşüblər. İndi bilməm, o sualı inşallah aydın cavab verərsiniz. Allah Allah. Orada qılınan namaz səhildir, ya orada namaz qılmaq olar mı? Yəni, məsciddən qabaq qəbir var idi. Var idi, yanda da bir ağac var idi. Yəni, onda məscid yox idi. Yox idi. Sonradan məscidi sırf o qəbirin və ağacın üstünə tikiblər. Elə bir ki, qiblə... Yox, qiblə zədi yox. Məscidi sırf o qəbirin üzərində mi tikiblər? Məscidlə qəbirin arası 2 metrədir, amma zaborun içində. Qəbir birbaşa məscidin həyatındır. Dəstəmazxana məscidin arasında. Bu məsələ bilmirəm, başa düşdüm mən. Bu məsələ bilmirəm. Sən dağım da canım. Axı, məsələ, bax, danışanda danışılır ki, məsələn, deyir ki, bu mövzu önəmli mövzudur. Yaxşı razılaşdı. Sən deyən şeyə bir cavab verirsən, fəqət bir qabaqcadan bir şey getirirəm. Onlar bu mövzu, heç kim demir ki, sən bu mövzudan danışma. Bir mövzudan danışmaq başqa şeydir. Danışdığın mövzunu dəvətin əsası eləmək başqa şeydir. Və hələ mən niyyətlərdən danışmıram. Niyyətlər aydın. Yəni bunu o özü də bilir. Nə üçün bunu edir, o özü də bilir. Yaxşı, həmin insan nə üçün tutaq ki, bir ay ərzində yığıldılar, bir ay ərzində bir 20 dəfə məclis qurdular. Hər 20-sində də bu mövzulardır. Nə üçün bir dəfə valideyn hüquqlarından və qonşu haqlarından danışılmadı? Desən ki, bu vacibdir, məgər bu vacib deyil? Məsələ bundadır. Yəni, mövzudan danışmaq başqa şeydir. Danışılan mövzunu dəvətin əsası eləmək başqa şeydir. Bəzən də danış bu məsələlərdən. İmam Zəhəbi rahimahullah kitabı var, qonşu haqları. Qonşu haqlarına dair müstəqil kitabı var. Sahabilər deyir ki, Allah Rasulü o qədər danışırdı ki, biz elə bilirdik mirasımızdan qonşulara pay düşəcək. Qiyamət günü, bax, indi tək bu məsələlər deyil. İnsan var ki, bir ildir araşdırdığı, axtardığı mövzu nədir? Bura Darul İslamdır ya Darul Küfür. Hələn də köçmüyür. Hələn də yaşayır və yaşayacaq da. Nəticə də yoxdur. Nəticəsiz bir şey üçün çalışır və sual verirəm mən sizə, qiyamət günü ya qəbirdə ya məhşərdə bizdən soruşulacaq bura Darul İslam deyə Darul Küfür. Hər bir aqil şəriətdən zərrə qədər nəsibi olan insan bilir ki, cavab budur. Qonşu haqlarından soruşulacaq, ana atabın haqlarından soruşulacaqsan niyə bunlardan danışmırsan? Yəni, soruşulan məsələni qoymuşsan qırağa, yəni, hansı ki, heç bir faydası yoxdur sənin üçün, praktik olaraq əməldə. Və dediyim məsələ çox qəribədir. Bəzi insanlar var, istəyirlər ki, o şeylə tanınsın. Yəni, məsələn, istəyir ki, buna desinlər ki, bu ət yeməyənlərdəndir. Harada oturur və bu mövzulardan danışır. Və istəyir bu şeylə tanınsın. Bu problemdir. Və çox qəribəsi nədir? Tək bu məsələlər deyil, əxil. Qəribəsi ondadır ki, çox qəribə səhnələr var. Arada
bu şeyleri görəndə biz mən şəxsən özüm təəccüblənirəm ki, yəni bu qəlbinin əyriliyindəndir, yoxsa cahilliyindəndir, yoxsa bu ayrıca bir xəstəlikdir, bunun hələ adı tapılmıyor. Məsələn, insan sabah eşitdin ki, bu fikrə düşdü. Hələ məscidlərə gəlir. Görürsən ki, rukudan qalxandan sonra əllərini bağlayır. Bu fikrə düşəndən sonra. Rukudan sonra əlləri bağlamağın bu əqidənə, bu mənhəzlə əlaqəsi yoxdur. Həqiqət məsələ ondadır ki, bu insanda seçilmək sevdası var. Yəni, bu çox qəribə şeydir. Yəni, bu xəstəliyin adını ələm tapmaq lazımdır ki, nədir? Bu insan bugün düşür bu fikrə və başlayır əllərini bağlamağa, rukudan sonra qalxanda və istəyir seçilsin. Bu xəstəlikdir. Yəni, niyə, nə üçün məhz? Və birdən, qəribə budur ki, birdən bu fikrindən tövbə eləsə, əllərini açır. Onların dəvət edir. Bu qəribə bir haldır. Və buna uyğun bir misal, bir qardaş ayrı bir mövzuda biri ilə söhbət edir, təmiz ayrı bir mövzudur. Amma şəhəri bir mövzudur, biraz da mövzudan fitnənin iyi gəlirdi. Qardaş deyir, söhbət edən anda birdən bu coşdu, qayıtdı, dedi ki, mən rukudan sonra əllərini bağlayanları bidətçi görürəm. Qardaş dedi, biz namazdan danışmırıq, mövzu təmiz başqa bir mövzudur. Qardaşın adından kimsə gedib nəsə nəmmamlıq eləyib çatdırıb, başqa bir mövzudur. Bu barədə söhbət gedir. Birdən olmayan yerdə dur dinən ki, mən rukudan sonra əllərini bağlayanlar, əllərini açanları, yəni əllərini bağlamayanları bir dəhçi görürəm. Qardaş dedi, özüm çaşıb qaldım ki, mən buna nə cavab verim? Bu xəstəlikdir, əxi. Yəni, məsələ o məsələ deyil. Yəni, məsələ o məsələ olsaydı ki, bu insan tutaq ki, bir rəy götürür, bu rəy ilə gedir. Məsələ bu deyil axı. Allah Azza və Cəllə Quran-ı Kərimdə buyurur, Peyğəmbər sallallahu aleyhi və səlləmin risalətindən danışanda ki, Allah Rasulunu və bu dini nə üçün göndərdi? İnsanları zülmətlərdən nura çıxarmaq üçün. Və ayədə gəlir ki, لِيُخْرِكَ النَّاسِ مِنَ الظُّلُمَاتِ اِلَى النُّورِ İnsanları zülmətlərdən nura çıxarsın deyə. Və təfsirçilər deyir ki, bu ayə dəlildir ki, haqq birdir və batıl çox. Çünki Allah Azza və Cəllə nuru bir dedi, zülmətləri çox. Demədi ki, zülmətdən nurlara, dedi zülmətlərdən nura. Və bugün sən bax, bugün rafizilər, bugün bizim dəvətə qarşıdırlar, Sələfi dəvətin qabağında durublar, suflər, nurçular, tutaq ki, Quranilər və başqa zibillər. Həmçində bu fitnə əhli. İndiyə necədən eşitmirsənmi ki, bir rafisi bir nurçuya tənləsin? Əksinə deyir ki, sufi mənim sünni qardaşımdır. Düzdür mü? İndiyə necədən görmürsənmi ki, o fitnə əhli bir rafisiyə tənləsin? Nə mənada tən? Yəni ki, dəvət nöqtəyi nəzərindən nəysə dəvət aparsın, oturur. Görmürsən? Yəni, onlardan birini, biri ilə arasında problem görmürsən? Hamısın problemi bizi nədir? Zülmətlər çoxdur, nur haq. Bir. Sən onlardan o fitnə əhlindən birini görmürsənmi ki, indiyənəcə o bidət əhlindən biri barəsində danışsın? Və görməyəcəksən də. Görməyəcəksən. Gedir biri, tutaq ki, 2 il Suriyada dolanır, 3 il Misirdə, 5 il orada və gəlir. Gəlir və təbii ki, o ölkələrdə olmayan, burada olan qardaşlar, orada olanlara qarşı biraz sadəlövdür. Elə bilir ki, biri getdi ora, gəldi və salam. Amma gedib ora görsən əxsən, görsən ki, 50 nəfər varsa Azərbaycandan, 2 nəfər oxuyur və oxumur. Hamısı qilə və qal üzərindədir. İnterneti qoyurlar qabaqlarına. Dedikodu ilə məşğuldurlar. Və 5 il oradadır. Heç nə əldə etməyib. Elin naminə. Və gəlir bura. Fikir ver. Gəlir bura. 4 dənə, 5 dənə temadır. Cihad, Darul İslam, Darul Küfür və məlum, məruf olan bəzi məsələlər.
4-5 tane tema. İndi onlardan birini. Ama bu mövzular da aydındır. Mesela namaz kılmayan kafir diye yok. Hansı ki heç bir islahı yok. İfsaddır. Şeyh İbn Hüseyni rahimahullah özü namaz kılmayanı kafir görür. Fatava Mecmuada, yani öz yani İbn Hüseyni'nin fatavasında 2. cilt 225. məsələdir. Ya da 255. məsələ. Orada deyir ki, bir ölkədə yaşayan elm əhli namaz qılmayanı kafir görmürsə, onda orada namaz qılmayan təkfir edilmir. Özü namaz qılmayan kafir görür. 2. cilt 225-255. məsələdir. Yəni Şeyx İbn Hüseyin, mən sual verirəm. Allah Azza və Cəlləni söymək, Qur'anı götürüb zibilliyə atmaq küfürdür ittifakla. İxtilaf yoxdur ki. Şeyh İbn Hüseyin deyə bilərdimi ki, bir ölkədə ki, Qur'anı zibilliyə atmağı küfür görmürlərsə, orada Qur'anı zibilliyə atan kafir sayılmır. Deyə bilərdi. Bəs namaz barədə niyə deyir? Baxma ki, özü namaz qılmayanı kafir görür. Çünki bu bilir ki, sələfdə ixtilafdır və bu ixtilafın ədəbidir. Və onlar bu ədəbdən yoxsundurlar. Çünki Rabbani tərbiyə görməyib. Və oxuyub gəlir, bayaqki məsələyə qayıdıram. 4-5 dənə temadır. Yəni, insan 4 il, 5 il yalnız 4-5 dənə mövzunun üzərində işləyir, gələndə buray başına 5-6 dənə adam yığmaq üçün. Bu səhnələ hamımız görürsə, xeyr. Yəni, bunları danışmaq, yəni, hər kəs öz nəfsində bilir ki, nə haqdır, nə batil, nə əyrid, nə düz. Peygamber sallallahu aleyhi ve sellem buyurur İbn Mace'nin rivayet ettiği sahih bir hadiste kim ilim talep eder cahillerle mübahase etmek alimlerin yanında övünmek ve insanları öz başına toplamak için o oddadır. Bunların məqsədləri budur. Ve kaydadır. Muhalif ol, məşhur olarsan. Bak mesela ben bir tərəfli danışmıram. La başqa tərəfi götürək. Bugün sən get Saudiyaya. Səndən söhbət gedmir. Yəni bir alim. Getsin Saudiyaya. Hansı ki o alim namaz qılmayanı kafir görmür. Gedib orada bu rəyə dəvətləsə, orada fitnə qopar yox qopmaz. Baxma ki namaz qılmayanı kafir görmürsə də, orada namaz qılmayan kafir deyil rəyinə dəvət etməyi və bunu dəvətin əsası etməyi Saudiyada böyük fitnədir. O, bəlkə də o alimi oradan qovarlar. Adi niqab məsələsində kitabı satışı qadağandırsa, bu məsələdə necə? Həmçinin bunun əksi. Sən bilirsən ki, Azərbaycanda dəvət bu cür başlayır. Yəni, bu 200 səqəl 2-dir. Uşaq deyirik ki. Bilirsən ki, Azərbaycanda dəvət bu cür başlayır. Yəni, ən əsas Mədinə tələbələridir. 2 rəy var. Ən azından ölkəmizə dəvətə münasib rəy kimi bu rəy seçilir. Elhamdülillah. Necə ki, Saudiyada bu rəy münasibdir, bu rəy tətbiq edilir. Təsəvvür elə ki, Ləcnətü Dəiməyə sual verilir. Hansı ki, o vaxt Ləcnətü Dəimənin başçısı İbn Bəs idi. Yanında Şeyx Huneymən, Bəkr ibn Əbu Zeyd, Abdurrasəq Əfifi. Sual verilir ki, namaz qılmayanla müamələ. Və Ləcnətü Dəimənin cavabı bu olur. Deyir ki, İki rəydən daha səhi olanı budur ki, namaz qılmayan kafirdir. İki ver. Ədəbə bax. Deyərdi ki, mən bu rəydəyəm ki, kafirdir qutardı. İki rəydən daha səhi olanına görə. Göstərir ki, məsələdə iki rəy var. Və buna görə səhi olanı budur. Və deyir ki, o kafirdir və danışır ki, cənazəsi qılınmır və s. danışır və sonra deyir, və ləkin qalə cümhurul üləmə lə yükafir. Və lakin cümhur üləma deyir ki, o insan təkfir edilmir. Və sonra fətvanı da bu cür bitirir. Və budur. Yəni, elmi ədəb. Və görürsən, gəlir. Mən tutaq ki, gəldim. Və sən durdun, gəldim. Sən bilirsən ki, bizdə dəvət bu cür başlayıb. Və tən elədikləri dəvətin nəticəsində özü bugün sələfidir. Və başlayır, bir rəy ortaya atır. Və qaydadır ki, müxalif ol, məşhur olarsan. Və məşhur olur. Bizdə də qayda deyə qardaşlar, qıraqdan gələn şirin olur. Bu bizim millətimizdə, yəni millətimizə xas xüsusiyyətdir bu. Biz nə səhəmişə istəyirik bir maraqlı bir tema axtaraq,
qıraqda nəsə köstəyirik. Dünən mən qardaşlara bir misal verdim, ayaqqabı misalını. Bu Bakıda olan hadisədir. Televizorda dinləyirəm. Bir kişi, deməli bir Bakıda ayaqqabı sexidir. Bakıda istehsal olunan bir ayaqqabıdır. Və yaxşıdır, keyfiyyətlidir, amma Bakıda istehsal olunur. Yəni etiketdə budur, Bakının etiketi. Və qiyməti də ucuzdur, 20-30 manat. Kişi deyir ki, bir aydır buradayım, heç kim ayaqqabı almır. Nə elədilər? Götürdü etiketi dəyişib, qoyub Türkiyə və qiymətini də qaldırıb 80 manat bir də ayaqqabı qalmır. Bu bizə xasdır, da. Biz qıraqdan gələni şirin qəbul edirik. Və bizdə bir şey var. Məsələn, bir insan geçsin, bir çox demirəm, 5-6 ay bir dənə ərəb ölkəsində fırlansın. Gəlsin, bir dənə cümədən çıxan kimi 4-5 dənə insan yığılışır qabağına və bu sualları verir ona. Yəni, elə bil ki, bu maraqlı bir şeylə gəlib oradan. Nəsə axtarır. Sən nə axtarsan, ged ibadətinlə məşğul ol. Ged ailəvi dəvət ilə. Bu xəstəlik də hələm adı tapılmıyor bu xəstəliyi. Və bax, əxi, bu insanlar ki, 4-5 dənə tema üzərində bu dəqiq dinləyin. 4-5 dənə mövzu üzərində özlərini yetişdiriblər. Hələm də kaldılar. Onlara elə gəlib ki, yetişirlər. Və mən təklif edirəm, onlardan birini gətirin bura. Bir dənə, məsələn, mövzuda dəvət deyil, gəl dəvət deyil. Gəl bu boyda, biz harada yaşayırıq Azərbaycanda? Yanımız, yörəmiz bidətçilərlə doldu. Dəvəti düşünmürsən, əla, mən təşkil edirəm. Götür onlardan birini, elm iddia eləmir, aparaq bir dənə rafisi ilə, bir qum tələbəsi ilə otursun, çox demirəm, tohid mövzusunda söhbətləsin. Gör öz şübhələri ilə onu qatdalayıb qoltuğun arasına qoyacaq ya qoymayacaq. Və onlardan birini gətir, Misirdə Əl-Əsar Universitetini qutaran Maturidi və Əşari əqdəsində olan biri. Maturidi və Əşari əqdəsində olan biri. Hansı ki, əsma və sifətlərdə zəlalətdədir. Onlardan birini gətir, Allah Azza və Cəllənin ərşin fövqündə olması məsələsində söhbət eləsinlər, gör onu darmadağın edir ya yox. Əxi, heç bir bidətçinin qabağına üzaq çıxa bilməzlər. Onların işi, gücü, sələfi dəvət. Və salam. Və də olsun, Allah bilir. İxlasla.com saytı tərəfindən təqdim olundu.